kalik malum. Ne buyurursunuz? Bizden razısınız. Thank you.
Təşəkkür edirəm dəyərli ansamblimiz, dəyərli musiqiçilərimiz. Allah can sağlığı versin. Çox sağ olun. Thank you.
minnətdarlığımı bildirirəm Mehdi müəllim. Çox sağ olun. Allah can sağlığı versin hər birinizə. Dostlar, həyatda hər bir işin başlanğıcı olduğu kimi bir sonluğu da var. Bu gözəl günümüzə başlarkən ev sahiblərinin göstərişi ilə başlamışdıq. İndi isə ev sahiblərinin göstərişi ilə gözəl günümüzü yekunlaşdırırıq, ancaq yekunlaşmırıq. İnşallah sabah, yəqin ki toy günündə dəyərli qonaqlarımız bolluca rəqs edəcək. Biz isə bir daha balaca bəylərimizi ürəkdən, səmimi qəlbdən təbrik edirik. Onlara can sağlıq, uzun ömür, xoşbəxt gələcək arzulayırıq. Daim onları sevənlərin ətrafında böyüsünlər, sağlam yaşasınlar, xoşbəxt gələcəklər olsun, xoşbəxt balalardan olsunlar. Necə deyərlər, müstəqil Azərbaycanımıza layiqli vətəndaş kimi yetişsinlər inşallah. Nazlı xanımın da deyəsi sözü var. Bir kəlmə siz də təbrik edin, gözəl günümüzü yekunlaşdıraq. Buyurun. Elə şeyimi olar, əvvəldə salamlamışıq, sonda da bir xeyir duamızı verək. Allah saxlasın hər iki balamızı, gözü dolu görəsiz, böyük oğlan olsunlar, inşallah o gün olsun ki, böyük toylarını görməyi Allah Taala sizlərə, bizlərə nəsib eləsin. Bir daha Xalik bəy gözünüz aydın olsun, Mahir bəy gözünüz aydın olsun, Leyla xanım. Hə, gözəl analarımız gözünüz aydın olsun, Şirin bəyin, Əfsanə xanımın gözü aydın olsun, gözü dolu görəsiz. Bir daha Allah xeyir versin, çox mübarək olsun, inşallah Allah qismət eləsə, gələn subaylarımızın toyunda görüşmək üzərə. Mehdi sağ ol, var ol, sahib müəllim, bax bu gözəl dəyərli musiqiçilər. Allah sizi qorusun. Vallahi hər gəlib mən sizi görəndə Elmiri gördüm, o qədər sevindim ki. Zaur, xoş günlərdə görüşək. Sağ olun inşallah. Bu gözəl arzularda sizlərə hələlik deyirik. Əzizinəm qalasız, şəhər olmaz qalasız. Gözəl günümüz yekunlaşır, bizlər isə evimizə gedirik. Sizlər sağ-salamat qalasız. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə qalsın ki, gündüzləriniz hər zaman xeyirli açılsın. Allah amanında, Allaha əmanət olun.